Azərbaycan və Türkiyə arasında baş tutacaq nota mübadiləsindən sonra hər iki ölkə vətəndaşlarının şəxsiyyət vəsiqəsi ilə gediş-gəliş vaxtı açıqlanacaq. Yəni, vətəndaşlar içərisində elektron daşıyıcısı olan şəxsiyyət vəsiqələri ilə səyahət edə biləcəklər. Azərbaycanın Türkiyədəki səfirliyinin konsulu Mürşid Məmmədov Real TV-nin Türkiyə bürosuna müsahibəsində bildirdi ki, proses hər iki ölkə vətəndaşlarının işini asanlaşdıracaq. Vətəndaşlarımız olurdu ki, pasportlarının müddəti bitirdi və yaxud da ki, hər hansı bir çətinliklə qarşılaşırdılar. Yəni bununla bağlı məncə daha rahat olacaq, rahat şəkildə səyahət edə biləcəklər Azərbaycana və eyni zamanda Azərbaycan vətəndaşları da Türkiyəyə. Pasportla necə səyahət edirdisə vətəndaşlarımız, sadəcə olaraq orada indi dəyişdi, yəni səyahət sənədi dəyişdiyi olacaq. Yəni istənilən vətəndaş həm pasportu ilə, həm də şəxsiyyət vəsiqəsi ilə 90 gün, yəni qalma müddəti nəzərdə tutulubdur. Hər iki ölkə vətəndaşları ölkəyə daxil olduqdan sonra 90 gün qala bilirlər. Sadəcə olaraq onların ölkəyə daxil olarkən etibarlıq müddəti ilə bağlı olan bir məsələ var idi ki, misal üçün deyək, pasportla daxil olan zaman 6 ay nəzərdə tuturdu ki, etibarlıq müddəti olan pasport olsun. Lakin indi onların müddəti biraz aşağı endiriləcək. Yəni hardasa misal üçün deyək, bir daxil olduğu zaman misal 60 gün nəzərdə tutulduğunda indi orada sazişdə öz əksini tapmışdır o. Xatırladaq ki, Prezident İlham Əliyev Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında qarşılıqlı olaraq vizadan azad etmə haqqında 25 fevral 2020-ci il tarixində imzalanmış sazişə dəyişikliklər edilməsi haqqında Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında bir saylı protokolun təsdiq edilməsi barədə qanunu təsdiq edib.